الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد Bir daha assalamu aleykum ve rahmetullahi ve berekatuhu kardeşler. Bize Allah'a hamd olsun ki bizleri böyle güzel bir mecliste cem eleyip Allah subhanahu wa ta'ala bu meclisin sebepkarlarından da razı olsun. Allah subhanahu wa ta'ala bizlerin kalbini birbirine yakınlaştırsın. Allah subhanahu wa ta'ala daim özünü zikretmeye müvaffak ettiği kullardan etsin bizleri. Deməli kardeşler, nəsihətə gəldikdə, yani dinimiz nəsihətdir. Yani müsəlmanlar da qardaşdır, çalışıb bir-birinə daim nəsihət etməlidirlər. Deməli, qardaşlar, bilirsiniz ki, Quran-ı Kerim yəni möminlər üçün bir hidayət nurudur. Onlara doğru yolu göstəricisidir. Yəni, həmçin onlar üçün bir şəfadır. Yəni, başdan ayağa Quran-ı Kerim nurdur, hidayət nurudur. Doğru yola yönəldir. Həmçinin möminlərin qəlbinin şəfasıdır. Quran-ı Kerimdə bir çox surələr var, faydalar dolu və onlardan biri qısa olmasına baxmayaraq özündə böyük faydaları əks etdirən Əsr surəsidir. Bu Əsr surəsində yəni bir çox faydalar var. Necə ki İmam Şafii rahimehullah buyurur ki: "Law ma anzalallah hujjatan ala xalqihi illa hadhihi sura lakafathum." Deyir ki, əgər deyir Allah insanlara hüccət olaraq bu surədən başqa heç nə endirməsəydi, onlara deyir kifayət eləyərdi. Əsr surəsi. Və həmçinin İmam Şafidən başqa bir nəqildə var. Orada deyir ki, əgər insanlar bu Əsr surəsini tədəbbür etsələr, fikirləşsələr mənalarını və əməl etsələr, bu deyir onlara bəs eləyərdi. Gör nə qədər burada yəni əzəmətli faydalar var. Ümumən Əsr surəsi bir belə deyək ki, dəvətçinin dəvətdə tutmalı olduğu mərhələləri özündə göstərir. Əvvəlcədən məsəl üçün başlayanda Allah Azza və Cəllə and içir. Auzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Allah Azza və Cəllə buyurur ki: "Vəl asr." Asra deyir and olsun. Asr vaxtına and içir Allah Azza və Cəllə. Asr vaxtı da bəzi alimlər dediyi kimi elə bu vaxt kimi bu vaxt, yəni axşam çağı. Bəziləri də deyir ki, bu ümumən zaman mənasındadır. Ümumən insanın yaşadığı o zaman, yəni bütün zamana, hansı ki yəni insanın bütün o həyatı, ömrü, bütün hamısı o zamanın içərisində keçir. Hətta ölümünə kimi. Allah Azza və Cəllə istədiyinə and içə bilər. Allah öz istədiyi məxluqundan istədiyinə and içə bilər. Və asr da onlardan biridir. Nəyə görə and içir Allah Azza və Cəllə öz məxluqundan istədiyinə? Həmən seçdiyi, and içdiyinin əzəmətini bildirməkdən ötürü. Və duha, duhaya and olsun. Və leyl, gecəyə. Və şəms, günəşə and içir Allah. Və tini, və zeytun, tinə, yəni əncirə, zeytuna and içir. Məxluqlara gəldikdə Allahdan başqasına and içə bilməzlər. Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərin birində buyurur ki: "Lə təhlifu bi əbəikum." Yəni atalarınıza and içməyin. Atalarınıza and içməyin. Başqa hədisdə gəlir ki: "Və ummahatikum." Və analarınıza da, atalarınıza da and içməyin. Əgər deyir sizdən biriniz mütləq ki and içəcəksə, "Fəl yəhlif billah." Allaha and içsin. Yəni bu məxluqların andıdır. Məxluqlar Allahdan başqasına and içməkləri icazəlidir. Başqa hədisdə buyurur ki, Allahdan başqasına and içmək ya küfürdür, ya da şirkdir. Yəni ona görə Allahdan başqasına and içmək biz məxluqlara icazəli deyil. Amma Allah Azza və Cəllə istədiyinə and içə bilər. Və bu surədə olduğu kimi. Vəl asr. Asra and olsun deyir. İnnəl insənə ləfi xusur. Həqiqətən insan zərər içindədir. Həqiqətən insan, orada insan kəlməsi təklikdə keçir, mufrad. Bu da onu dəlalət edir ki, bu bütün insanlara aiddir. Bəzi alimlər deyiblər ki, bu insanların içərisindən kafirlərə aiddir. Kafirlər zərər içərisindədir. Bəziləri isə deyib ki, burada insan kəlməsi deyir Allah Azza və Cəllə. İnnəl insənə ləfi xusur. Həqiqətən insan zərər içərisindədir. Burada deyil, mömin də buraya daxildir, kafir də buraya daxildir. Daha doğru olan odur ki, bütün insanlara bu aiddir. Bütün insanlara, hətta kafirinə də, möminə də aiddir ki, həqiqətən zərər içərisindədir. Bax, burada fikir verin, burada insanın zərər içərisində olmasını Allah Azza və Cəllə 3 təkidlə dəstəkləyir. 3 dənə üst-üstə təkidə təkid gəlir. Birincidir, and içir.
Bu bir, Allah Azza ve Celle'nin and içməsi birinci təkiddir. Qətiləşdirir. Vəl asr innəl insana ləfi xusur. Yəni o antı Allah Azza ve Celle ona görə içir ki, yəni insanlar zərər içərisindədir. And olsun əsrə ki insanlar zərər içərisindədir. Bu birinci ant. İkincisi təkid innə. İnnə tək. İnnə həqiqətən. Şübhəsiz ki innəl insana. Həqiqətən insan zərər içərisindədir. İkincisi, üçüncü orada gəlir ləfi xusur. Fi xusur zərər içərisindədir. Ləfi xusur həqiqətən zərər içərisindədir. Bax 3 dənə təkidət gəlir ard arda. Baxın burada alimlər buyurur ki, yəni insan ləfi xusur deyir burada. Ləfi fi xusur. Xusur zərər deməkdir. Ziyan deməkdir. Yəni xeyrin qazancın əksi. Xeyrin qazancının əksi nədir? Zərər, ziyan. Burada deyir fi xusur deyir. Zərərin içindədir. O zərər onu hər tərəfdən əhatəyə alıb. Hər tərəfdən o zərər onu nə edib? Əhatəyə alıb. Bu ümumi insanların halıdır. Bütün insanlara aiddir bu. Amma istisna var. İstisna da gəlir illə. Ancaq o şəxslərdən başqa ki, illəlləzina əmənu iman edərlər və amilussalihati salih əməllər görərlər və təvasav bilhaqqi haqqı tövsiyə edərlər və təvasav bissabr səbri tövsiyə edərlər. Bax bu 4 qism bu 4 qismdən başqa bütün insanlar zərər içərisindədirlər. Bax bu 4 qismin özü də var, qardaşlar. Özü özlüyündə dəvətin mərhələləridir. Dəvətin mərhələləri. Birinci iman edir, sonra salih əməllər görür, ondan sonra buna dəvət eləyir. Bu imanına, əməlinə dəvət eləyir, sonra da bu da səbr tələb eləyir. Daha sonra səbr gəlir. Yəni mütləq sən nə etməlisən? Səbr eləməlisən. Bu ilk ikisi insanın özü ilə Rəbbi arasında olandır. İnsanın özünü islah etməsidir. Əmənu, iman edərlər, düzdür, iman edir insan. Və sonra nə eləyir? Salih əməllər görür. Bu da yenə də nədir? Özünə aiddir. Özünü islah eləyir, özünü kamilləşdirir. Burada bu surədə kamillikdən gedir söhbət. İnsan özünü nə edir? Burada kamilləşdirir. İbnül Qayyim Rahimullah da belə deyir ki, yəni insan özünü nə edir? Kamilləşdirir. İman edir, salih əməllər görür, kamilləşdirir. Və ikinci hissəsi isə nədir? İkinci ikisi. Digərlərinə. Və təvasav bil haqqi, haqqı tövsiyə eləyir. Yaxşılığa əmr etmək, pislikdən çəkindirmək, və təvasav bis sabr, səbri də tövsiyə etmək nədir? Yenə də başqalarına sənin faydandır. Yəni birinci iki hissəsi sənə, ikinci hissəsi isə səndən artıq başqalarına burada faydadır. Bax burada qardaşlar. Birinci gəlir ki, illəlləzinə əmənu, iman edənlərdən başqa. Bax bu iman necə biz iman etməliyik? Çünki istisnaya daxildir, düzdür? Ən birinci başdır iman etmək. Biz necə iman etməliyik ki, hətta bu istisnaya daxil olaq. Bax Allah Azza ve Celle Quran-ı Kerimdə buyurur ki, "Fə in əmənu bi misli mə əməntum bihi fəqad ihtədəu." Əgər deyir onlar sizin iman etdiyiniz kimi iman edərlərsə, doğru yola yönəlmiş olarlar. Bax, imanı iddia edənlər çoxdur, düzdür? Orada kimi deyir? "Fə in əmənu bi misli mə əməntum bihi." Sizin, yəni səhabələrin. Yəni siz səhabələr iman etdiyiniz kimi iman edərlərsə, bax o zaman doğru yola yönəlmiş olarlar. Ona görə bax bu iman da, iman da dedikdə bu nəzər tutulur. Yəni səhabələrin iman etdiyi kimi və salih əməl də nədir? İmandan sonra əməl. Ona görə deyir alimlər burada bax imana nə deyirlər? Əməlsiz iman yoxdur. Qavlun və əməl. İman qavlun və əməl deyirlər. Yəni alimlərin yəni iman haqqında mütəqaddim alimlərdən də bəri təriflər deyəndə deyirlər ki, iman söz və əməldir. Yəni, söz də deyəndə birinci qəlbin sözü, dilin sözü və sonra əməl də deyəndə qəlbin əməli, bir də əzaların əməli. Ümumən hamısını toplayanda qəlblə təsdiq, dillə iqrar eləmək, əzalarla da əməl eləmək. Yəni, salih əməl imanın nəyidir? Belə deyək ki, tələb etdiklərindəndir. Yəni, mücərrədən insan iman edib, deyib, bütün əməllərdən xali qalması, yəni birincisi mümkünsüzdür, yəni belə təsəvvür olunması biraz çətindir, yəni amma mütləq nə eləməlidir? Ardınca əməl gəlməli. Və bəşşirilləzinə əmənu və amilussalihəti ənnə ləhum cənnətin. İman edənlərə və salih əməlləri müjdələ ki, deyir, onlar üçün cənnətlər var. Bax, iman ondan sonra
salih əməl. Bir çox ayələrdə gəlir. İman və salih əməl. İman və ardınca salih əməl. Və ondan sonra gəlir və təvasav bil haqqı. Haqqı tövsiyə etmək. Haqqı tövsiyə etmək, qardaşlar, nədir? Dəvət və ondan sonra yaxşılığa əmr etmək, pislikdən çəkindirmək. Əmr bil məruf və nəhyan bil münkar. İman eləyirsən, əməl eləyirsən və əməl etdiyi və iman etdiyi nəyəsən, dəvət eləyirsən. Necə ki, Allah Azə və Cəllə bizim ümmətin xeyirli ümmət olmasına səbəb olaraq bunu gətirir. Kuntum xeyra ümmətin uxricət linnəsi təmuruna bil mə'rufi və tənhavuna anil münkər və tu'minuna billəh. Siz insanlar arasında çıxarılmış ən xeyirli ümmətsiniz. Onlara yaxşılığa əmr edirsiniz, pislikdən çəkindirirsiniz və Allaha iman gətirirsiniz. Bax, bu bizim ümmətin xeyirli ümmət olmasının səbəblərindəndir. Yəni, yaxşılığa əmr etmək, pislikdən çəkindirmək. Bu nədir? Salih əməl, daha sonra gəlir haqqı tövsiyə etmək. Nəsihət, nəsihət. Və ondan sonra gəlir səbri tövsiyə etmək. Səbir də çox, yəni ki, əhəmiyyətlidir. Yəni, bu ilk sadalanan o şeylərin hamısının axırı gəlir yenə də səbrə. Əgər sən iman edirsənsə, salih əməl görürsənsə və bu salih əməllərə dəvət edirsənsə, mütləq nə lazımdır? Səbir. Allah Azə və Cəllə Quran-ı Kərimdə buyurur ki, səbr et. Səbr edin deyir. Sənin səbrin ancaq Allah üçündür, Allahdandır. Bax, səbrin özünün mərhələləri var. Səbrin özünün alimlər deyir ki, 3 mərhələsi var. 3 dərəcəsi var. Allahın əmrlərində səbr etmək, Allah sənə müəyyən bir şeylər əmr eləyir. Bu əmrləri yerinə yetirmək səndən səbir tələb eləyir. Məsələn, oruç tutmaq, düzdür, namaz qılmaq və ya digər əmrləri yerinə yetirmək və həmçinin qadağalardan çəkinməkdə səbir, asilikləri tərk etməkdə səbir. Bu ikinci mərhələ. Birincisi, əmrləri yerinə yetirməkdə səbir. İkincisi, qadağanlardan çəkinməkdə səbir. Asilikləri tərk etməkdə səbir. İnsanı cəlb eləyir, düzdür. Haramlar, günahlar, hamısı səni cəlb eləyir. Bu, ikinci mərhələsidir səbrin. Mütləq sən səbr eləməlisən ki, o günahlara düşməyəsən. Üçüncü mərhələ nədir? Başına, bəli, hər hansı bir müsibət gələrsə, ağrılı-acılı bir qədər başına gələrsə, bu zaman səbr etməsi. Bu, səbrin üç mərhələsidir. Üçündə də səbr tələb olunur. Və Peyğəmbər sallallahu aleyhi ve sellem hədislərin birində buyurur ki, Əcəbən li mümin, müminin halı necə də təəccüblüdür, necə də qəribədir deyir. Onun başına bir müsibət gəlir, o buna deyir, səbr eləyir, bu onun üçün deyir, bir xeyir olur. Və yaxud da ki, deyir, başına bir neymət gəlir, bir xeyir iş gəlir, Allah onu neymətləndirir, şükr eləyir, bu da onun üçün deyir, xeyir olur. Və sonra deyir ki, sonunda bilin ki, bu ancaq müminlər üçündür. Ancaq müminlərə aiddir bu. Yəni, müminlərdən başqası bu halda deyil. Çünki müminlərdən başqası neyir? Başına bir müsibət gələndə üsyan eləyir, fəryad eləyir, üzünü başını cırır. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, ciblərini cıran, paltarlarını cıran, saçlarını yolan bizdən deyildir. Yəni, müsibət anında səbr eləmək yoxdur, yəni, mömindən başqasında. Və yaxud da ki, Allah onu hər hansı bir şəkildə ruziləndirəndə deyir, özüm qazanmışam, mənləndir, özündən görür, şükür eləmir Allaha. Və bu, yəni, cahillərin halıdır, Allah qorusun. Amma möminlərin halı nədir? Yəni, neymət gələndə şükür eləyər, günah eləyəndə tövbə eləyər, başda bir müsibət gələndə səbr eləyər. Bax, bu möminlərin halıdır. İbn-i Qeym Rahim Allah bu haqda danışır. Yəni, neymət gəldi deyir, şükür eləyir. Şükür et. Neymət gəldi, şükür et. Müsibət gəldi, səbr et. Və günah etdin, tövbə et. Peyğəmbər sallallahu aleyhi ve sellem buyur ki, Kullu bəni Ədəm xatta. Adəm övladının hamısı xətakardır. Və xayrul xatta inət təvvəbun. Xətakarların da ən xeylisi tövbə edənlərdir. Və başqa hədisdə dedir ki, Ət-təibu minəzzəm kəmən ləzəm bələ. Deyir ki, günahına tövbə edən heç günah etməmiş kimidir. Subhanallah lazım. Günah etməmiş kimidir. Yəni, günahı tamamilə silinir. Burada da yəni ki, şübhəsiz ki, həqiqi tövbədən gedir. İnsan gələ həqiqi tövbə eləmiş olsun. Birincisi, peşmançılıq. Yəni, həqiqi tövbənin əlamətləri var. Peşmançılıq, bir daha o günaha qayıtmamaq hissi, həmən səbəblərdən uzaq durması və Allaha tövbə etməsi, Allahdan bağışlanma diləməsi. Yəni, burada başqa səbəblər də var, yəni, amma əsaslar nədir? Bunlardır. Ən əsası peşmançılıq. Peşmançılıq tövbədir, hədisdə gəlir. Peşmançılıq tövbənin özü, yəni özəyidir. Əl-Həccü Arafa. Həcc Arafadır, deyir Peyğəmbər sallallahu aleyhi ve sellem. Yəni, həccin ən əzəmətli rükunudur. Amma həcdə başqa əməllər də var, düzdür. Minada qalmaq var, Müzdəlifə, yəni səy və s. təvaf.
Bunlar hamısı həccin ərkanlarındandır, düzdür. Amma ən əzəmətli rükünü nədir? Arafat. Ona görə deyirik, Əl-Həccü Arafa. Yəni, həcc Arafat, yəni ən əzəmətli rükündür. Bu tövbədə də ən əzəmətli rükün nədir? Peşmançılıq. İnsan peşmançılıq çəkməlidir. Yoxsa acizliyindən və s. günahı tərk edibsə, bu həqiqi tövbə hesab olunmur. Acizliyindən günahı tərk edib, amma qəlbi o günahlarda qalıb. Nə gözəl günlər idi deyir. Nə xoş günlər idi, yirdik, içirdik, gəzirdik və s. Nə xoş gün. İndi ya pulu yoxdur eləyə bilmir, ya sağlamlığı yoxdur, ya da həmin o şərait yoxdur eləyə bilmir. Bu cür, belə deyək də, həsrətlə, ya xoş belə bir şey kimi xatırlayırsa bu şeyləri, günahları, o həqiqi tövbə deyil. Bu insan eləməlidir, tövbə eləməlidir. Və yaxud da onsuz da mən bu cəmaat üçün necə bu günah eləyərəm və s. daha uzaqlaşır. Amma həqiqi tövbə nədir? Həqiqətən qəlbindən peşman olur, Allaha dönür, bağışlanmağını istəyir. Və bir daha o günaha qayıtmır. Allah bizim hər birimizə bu cür həqiqi tövbə eləməyi müvəffəq eləsin. Qardaşlar, bax bu Əsr surəsi qısa olmasına baxmayaraq çox əzəmətli surədir. Həqiqətən. Bax özünüz gördüyünüz ki, bax burada nə qədər faydalar çıxır. Dəvətin mərhələləri, bütün peyğəmbərlərin dəvəti bunun əsası. Ona görə İmam Şafi Rahim olan fikrindəndir ki, deyir ki, əgər insanlar bu Əsr surəsini deyir, tədəbbür etsəydilər, bu onlara deyir, bəs eləyər, tədəbbür edib əməl etsəydilər yəni. Və həmçinin deyir ki, Allah əgər onlara Əsr surəsindən bu surədən başqa bir surə göndərməsəydi, hüccət olaraq sadəcə bunu göndərsəydi, onlara deyir, hüccət olaraq bu kifayət eləyərdi. Gör nə qədər əzəm. Amma 3 dənə ayədir, düzdür. Vəl əsr. İnnəl insana ləfi xusur. İlləlləzina əmənu və amilus salihati və təvasav bil haqqi və təvasav bis sabr. 3 dənə, yəni 2-3 cümlədir, düzdür. Amma gör nə qədər əzəmətlidir mənası. Allah Subhanahu taala bizim qəlbimizi Quranın nuru ilə nurlandırsın. Allah Subhanahu taala bizim qardaşlığımızı möhkəm eləsin. Yəni qəlblərimizi birləşdirsin. Bax o bu Əsr surəsinin təfsiri bax belə deyək ki, cəmaatı izah eləyir. Cəmaatın necə olmasının lazım olduğunu izah eləyir. Və cəmaat qardaşlıq bax bu Əsr surəsinin belə deyək ki, tətbiqini yerinə yetirməklə kamilləşir, gözəlləşir. Tək özün üçün yaşamamalısan. Tək özün əməl etdin, bununla kifayətlənməməlisən. Qardaşlarına da yardım eləməlisən, qardaşlarını da dəvət eləməlisən, qardaşlarını da yaxşılığa əmr edib pislikdən çəkindirməlisən. Ailə və uşaqları, hamısını. Necə ki Allah Azza və Cəllə buyurur ki, "Qu anfusakum və əhlikum nara və quduhən nas vəl hicara." Özünüzü və ailənizi oddan qoruyun. Hansı ki onun yanacağı insanlardan və daşlardandır. Başqa ayədə Allah Azza və Cəllə buyurur ki: "Valtakum minkum ummetun yad'una ilal khayr və ya'muruna bil ma'ruf və yanhauna anil munkar." Sizdən deyir bir ümmət olsun, bir dəstə çıxsın içinizdən, xeyri insanlara xeyir öyrətsin, yaxşılığı əmr etsin, pislikdən çəkindirsin. Doğru yola yönələndən də hidayət olunanlar da məhz onlardır. Bax bu Allah Azza və Cəllə bizə əmridir. İnsanlara xeyir öyrətmək, yaxşılığı əmr etmək, pislikdən çəkindirmək. Yəni bu bizim üzərimizə düşən vəzifələrdəndir. Ona görə yəni mömin möminin güzgüsüdür. Yəni müsəlmanlar qardaşdır və dinimiz də nəsihət dinidir. Mütləq bir-birimizə nəsihət etməliyik. Bir-birimizi yəni xeyir işlərə təşviq eləyib və günah üzərində görsək günahdan çəkindirməliyik ki, hətta Allahın razılığı bizim üzərimizdə hasil olsun. Və uca Allahdan dilərim ki, üzləri eşidib faydalanardan etsin. Bununla kifayətlənirəm. Subhanakallahumma hamdik, əşhadu an la ilaha illa ent, əstəğfiruka və ətubu ilayk.